Yay gələndə kasıblar sevinir. Neynəsin? Akşam dediler, İlham Əliyev televizyonda dedi, gələn ay Şuşada keçirdik. Şuşada yox, Şuşada. 11 il atam keçirdi, 21 il də mən keçirdim. Burada nə var ki? Bu qədər haqsızlıq olar. Ve gəlmişim, azadlıq. Nasıl istəyir? Yağubi azadlıq istəyir. Burada nə var ki? Bu top tüpəngilin gəlməmişi, bu adam öldürməyə gəlməmişi. Neyə gəlmişim? Gəlmişim, top yağubi azadlıq istəyir. Haksızlık verip de yalan diyor ya. Birinci biriz yalan diyor. Bu hak adalet ne bak ben yine gelmemişim. Adam öldürmeye gelmemişim. Ben gelmişim. Davuya gelmişim, sakin, dinç mitinge gelmişim. Asakal ne deyirler size? Ne deyirler? Gel burada durma, orada durma. Ne? Bir nefes daha kalmıyor burada, hamı suda var. Neçə aydır burada durmuşsun? Hayır, hayır.
Allah Allah.
Sür. Yoldan çekin, yoldan çekin. Yoldan çekin. Bizim işimize mani olmayan.
Her eline bir telefon alıp tam da zakon talkabat eliri. Bakla, bakla. Bırakma, bırakma. Ben ne ya? Jurnalistim ben. Yaklaş, yaklaş. Gel oğlum da bakla. Yaklaş. Bakla, bakla. İslam Ardacım var İslam'da. Kimdi kim bu? Bağlı, bağlı. Kimiydi? Bağlı. Sesiniz bağlı. Kesin, kabaka sınavı olmasın. Kesin, kesin. Kesin, kesin. Nigar aksiyon geldi sen. Sus. Ben burada olmalıydım. Sen adı Tofik Yalqın olan dəstəyi, mən də dəstək olmalıydım. Çox sağ olsunlar. Görürsünüz də bizdən çox hakimiyyətin nümayəndələri var, onların təmsilçiləri var burada. Polislər bütün istiqamətlərdə hərəkətləri məhdudlaşdırıblar. Görünən budur, bilirlər ki, bugün Tofiqə özləri dedilər ki, saat 7-dən buradayıq və bayaq da rasiya ilə onlara təlimat gəlirdi ki, onları qoymayın bir yerdə yığışsın, pərakəndə halına salın ki, bir araya toparlaya bilməsin. Və tapşırıq onlara elə gəlir və bu polislər də onları icra edir. Bayaq mənim yanımda bir yaşlı kişi oturmuşdu, Ənvər bəy, soyadını bilmirəm. Mülki geyimli polislər üstünə hücum elədilər, kişini apardılar. Deyirəm, siz kimsiz? Mənə deyib ki, siz mənə toxunmayın. Halbuki mülki deyirəm, siz kimsiz? Mən polisim. Deyirəm, polis üniformanız yoxdur. Mən hardan bilim ki, siz polissiniz? Və belə apardılar adamları və mən bilmirəm, mən də gəldim, bayaqdan baxıram, bilmirəm, yəqin ki, çox adam bugün həbs olunur, mən onları görə bilmirəm. Cəhəb Tofiq Yaqubun bu aksiyada xəbər varmı? Varsa münasibət necədir? Bugün mən bir rəsmi görüşdə idim, bugün zəhv günümüz idi bizim qanuni, həmin günüm mən danışa bilmədim bugün onunla, sabah görüşə gedəcəm.
Vəkil Elçin Sadıqov bugün onunla görüşüb və bildirib ki, səhhətində ciddi problemlər var, artıq baş gicəllənmələri çoxalıb, baş ağrıları çoxalıb və özü çox halsız hiss eləyir və onun həyatına daim təhlükə var, hər an həyatını itirə bilər və deyir, hətta piləkənləri belə güclə qalxırdı. Ambusman görüşündən sonra nəsə dəyişib mi? Ümumiyyətlə görüşünüzə keçir. Ambusman görüşündən o dəyişib ki, yalnız həmin günü Tofiq Yağumun ailəsinlə əlaqə saxlamağa icazə veriblər. Biz dəfələrlə israr elədik ki, belə istisna halda bu adam acı olub və ailəsi narahatdır. Bizimlə bərabər cəmiyyət Azadlık! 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 Ayaqlarım xəstə, ürəyim xəstə, oğlum güllə yara salıb, əlidir. Ay, insafsız vicdanınız olsun, ay, haramçılar. Bu xalqın, millətin, bax, haqqımızı çapıb taladınız. Yaxşı, bu gəlmişik, bura azadlıq sözü, burada nə var? Bunu niyə bə xalqa qoymursun? Gedin onda Qarabağı alın da bu zilləti orda eləyin. Biz eləyən zilləti gedin orda eləyin, bizim tozmamız alınsın. Aksiya gəlmişəm, anı gəldim, qışlarım da xarış qoymur ki, polislər yaxına qoymur. Polislər və bizim tərəfimiz olsun, torpağımızın alınmağına kömək olmaqdansa, azadlıq sözü deməyə belə qoymurlar. Niyə bizim o türmələrdə ayaq olaq, haqq üstündə bizə yatanlarımız niyə olmalıdır ki? Yəqdiman sınıb tutarsın, yarəm. Allah heç götürməsin bu zülü. Allah o zalimlərin də xodunu alacaq inşallah. Sağ deyim, sağ deyim. Gəl bura. Atam soruşur, Nəcəf Nəcəf. Dedilər sana qoyun. Bəxtiyar Hacı İsmail Bey, Bəxtiyar Hacı İsmail Sabranoğlu. İctimai fəal Bəxtiyar Hacıyev də saxlanılaraq ərazidən uzaqlaşdırıldı.
yerdə qoyma. Allahım. Din iman gəlsin. Nəbi haqq ədalət gəlsin. Da yolda çıxın. Qabaqdan çəkilin. Çəkilin qabaqdan. Boşalt maşını. Maşını çıxıraq da. Sesi bundan gel abi, bu sunaçlar bir sıra bak. Sen sesi bundan gel, biliyorsun da bir sıra bak. Nə əşədi, nə bilim xarab-xarab iyrənc işləri bunlar öyrənir. Bir qisim cavanlarımız bunu öyrənir. Ay balam, bu məmurlar bunlara nümunə olmalıdır da o çalıb çapan canavarda. Haqqımızı Azərbaycan sərvəti hanı neçə milyardlar, milyonlar çalıb çapırsınız. İndi heç olmasa insafımız olsun, nə olar? Bu milyonları qaytarın xalqa. Nə qədər gəldir? And olsun Allah xala qismət eləməyəcək sizə də yeməyə. And olsun eləməyəcək. Bu ilin axırı, gələn ilin əvvəli mi? Nəsə qırğınlar. O, o haramçıların da qırğını. Kes kaba. Kaba. Yolat yolat. Niye saklanıyorsun? Hadi hadi hadi. Şunları mane olmuyor, kaç evi mane olmuyor. Sen su terbi aldın benden. Al hiç senden ben terim. Hamısı sen olsa. Evet.
Zahmet olmasa. Uzaklaşın zahmet olmasa. Kesin kesin. Buyurun. Gelabilir. 34 kilo. Uzaklaşın uzaklaşın zahmet olmasa uzaklaşın. Başlayalım. Maskadan istifade edeyim daha. Maskadan istifade edin. Sosyal mesafeyi koruyor. Bak maske tak. Saçlı. Gel. İdare. Yolu boşaldın sen. Yolu boşaldın. Kim çevirdi herkes? Kim afar mı? Yolu boşalt. Kim afar mı? Evet. Yolu boşalt gene. Yolu boşalt. Evet. Zahmet olmak için. Evet. Olmak için. Bağla. Sen hiç görsün de demek ki. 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 Sen h
Kes kanım, zahmet olmaz. Sosyal mesafeni oraya karşı. Oraya geçin, burada dayanmış olanı tehlikeli şeyleri. Oraya geçsem orada çok adam var. Sosyal mesafe bozulmuş olacak. Dayanmışam burada. Geçin. Geçin, anam. Şu an ben göstereyim. Geçin. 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 Gel. Zahmet olmasa 200 üstüne çıkın. Gelin buraya bir daha gel. Bunları çoğunluğu olamadık. Uzaklar. Al durun al alın. Kesin bu tarafa. Kesin bu tarafa.
Hop kaçırdılar. Götürün. Var ayrılık. Ya adam jurnalisti. Kes o tarafa. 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 Geçin kafanı var mı geçin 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 zahmet olma geç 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 va boş geçin Hafta patrula. Hadi. Cazı verin, daha şeyim. Tekne çekeyim, cazı verin. Baş, baş. Yoldan çıkın, hanım. Yoldan çıkın. Kızlar. Tofik Yakup Yağız Thank you.
Gəlin bir tərəfə sizə sözüm var. Gəlin keçin, keçin bu tərəfə. Sözünüz var bizə? Ha, ha, keçin. Açıqlama verəcəksiniz? Ha, keç, keç, keç. Çaxlamalar hara aparıldı? Keç, keç, keç. Gəl bir yerdə. Çaxlamalar hara aparıldı? Keçin, ola deyəcək. Keçmişik də deyil. Zəhmət olmasa rəyət eləyin. Karantin dərslərlərində. Zəhmət olmasa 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 zəhmət